saatlar Walmart'da ya. Alışverişimizi elədik, götürdük. Ondan sonra gəlirik bura. Burada oxuduruq, partladıyıq. Okuduqlarından sonra ödəniş eləyirik. Dostlar, gördüyünüz kimi ödəniş elədik, malı götürdük və artıq çıxırıq. Orada nəzarətçini gördüyünüz dayanır, baxır, yalnız baxır, nəzarət edir. Yəni, Xaqani dediyi kimi biz burada 5 mal götürüb onun ikisini vurub pulunu ödəsəydik belə, heç kim bizdən soruşmayacaqdır. Yəni, bu qədər avtomatlaşdırılmış və özü işləyən bir sistem var.